İsrafilov Abdurrahman İsrafilovlu. İsrafilov Abdurrahman İsrafilovlu 11 iyun 1991-ci ildə Zaqtala rayonunun Qumur kəndində anadan olub. 2009-2011-ci il tarixlərində həqiqi hərbi xidmətdə olub. 2011-ci ildən 2016-cı ilədək sərhəd qoşunlarında müddətdən artıq xidmətə başlayıb. 2019-cu ilin mart ayında Milli Ordu sıralarında müddətdən artıq xidmətdə vəzifəsini davam etdirib. 22 oktyabr 2020-ci il tarixində Qubadlı istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə yüksəlib.